Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 ot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. İstilik sistemi kombidir. Kanal xətləri də çəkilib və daimidir. Həyətdə hovuzu da var. Həyət üçün yay mətbəxi, sanitar qovşağı və manqalinisi, besedkası da var. Sol tərəf bağ sahəsidir. Bir neçə dekorativ ağaclar da əkilib. Sol tərəfdən evin arxasına keçid mümkündür. Ətrafı da tam yaşayışdır. Qiyməti 260 min manat. Sənədi kubcadı, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Xəzər rayon Buzovna qəsəbəsində Ayda parka yaxın məsafədədir. Qiymət 260 min manat. Real alıcıya indirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 320-dir. Sol tərəfdə qardırobu var. Ümumi yaşayış sahəsi 130 kvadratdır. Sol tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb hazırdır. Bütün ev istipoldur. Girişdə də dəhlizdən sağda qonaq otağı yerləşir. 420-nin 750-yə inşa olunubdur qonaq otağı. Ev yaşayış üçün tam hazırdır. Sağda bir otaq. Bütün pəncərələrdə panorama pəncərədir. Solda hamam və sanitar qovşaq ikisi birlikdə. Duş kabininə də quraşdırılıb hazırdır. Bura ikinci hamam və sanitar qovşağı. Və burada texniki otaq. Kombisi bura quraşdırılıb. İkinci yataq otağı və dəhlizdən solda isə üçüncü otaq. Evin qiyməti 260 min manat. Yerləşdiyi yer Xəzər rayon Buzovna qəsəbəsi, Ayda parkın yanındadır. Mən elanı təkrarən yeniləyim. Xəzər rayon Buzovna qəsəbəsində, Ayda parka və mərkəzi yola yaxın məsafədə, 4 ot yarım torpaq sahəsində 4 otaq həyət ev sahibdir. Sənədi kubcadı, evin və torpağın qiyməti 260 min manat. Real alıcıya indirim mümkündür. Həyətdə hovuzu da var. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.